Bütün dünyada uşaq pulu verilir. Tək Azərbaycanda verilmir. İlham Əliyev hakimiyyətə gəlinə qədər də Azərbaycanda uşaq pulu verilirdi. 2005-ci ildə nə neçə, ya 14-cü ildə nə varsa da uşaq pulunu dayandırdılar. Niyə dayandırılmalı? Uşaqların haqqı kəsilməməlidir. Dünyanın bütün ölkələrində uşaq pulu verilir. Bu, təkcə Azərbaycanda dayandırılıb. Bu sözləri Kanal 13 müsahibəsində Milli Şuranın Koordinasiya Mərkəzinin və Müsavat Partiyasının üzvü Tofiq Yaqublu bildirib. O, sosial şəbəkələrdə paylaşılan çox uşaq dövlətə yükdür ifadəsinə münasibət bildirərək bunun düzgün olmadığını qeyd edib. Ətraflı müsahibəni izləyək. Çox uşaq gələcəkdə çoxlu işdir, əldir, beyindir, əskərdir. Əksinə, az uşaq olanda ölkə qocalır. İki nəfər dünyaya bir nəfər gətirir, iki nəfər pensiya çıxır, bir nəfər o iki nəfəri saxlamalıdır. Baxın, kənddə bir ailənin 10 uşağı olanda mı o çox yer əkər, becərər, qoyun sağlar, yoxsa bir uşağı olsa mı? Hansı daha çox uğurlar edirlər? Kim daha çox bostan becərər, mal qoyun sağlaya bilər? Elementar məntiqdə, əgər uşaqların çox olması ziyansa da, niyə bütün ölkələrdə ikinci uşağa əlavə pul verirlər, stimullaşdırlar, üçüncüyə daha çox verirlər? Dünyada Çin xaric, Çin də artıq korrekt elədi bu siyasətdə, bu demografik siyasətdə, onlar da korrekt elədilər, pozitivə doğru. Baxın, dünyanın inkişaf etmiş ölkələri kvota qoyurlar, hər xaricdən migrantlar qəbul edirlər, yeni işçi qüvvələr lazımdır. Amma bunlar deyirlər ki, bizə çox uşaq lazımdır. Çox uşağın ziyanı yoxdur. Bu çox uşaq elə Ermənistan üzərində bu qələbəni təmin elədi. Bizim də əhalimiz Ermənistanın əhalisi qədər olsaydı, biz bu müharibədə belə rahat qalib gələ bilərdi, rahat arxani ola bilərdi ki, bizim canlı qüvvə resurslarımız daha çoxdur. Ermənistanı çəkindirən faktorlardan biri budur. Bunlar bilmirlər və hökuməti müdafiə eləmək üçün, İlham Əliyevə yaltaqlanmaq üçün fantaziyalarını işə salır, müxtəlif formalarda deyirlər. Cəmiyyətdə haqlı bir tələb var. Uşaq pulu verilməlidir. Bu oğru, quldur, korrupsiyonel rejim uşaqların haqqını yeyir. Bütün dünyada uşaq pulu verilir. Tək Azərbaycanda verilmir. İlham Əliyev hakimiyyətə gəlinə qədər də Azərbaycanda uşaq pulu verilirdi. 2005-ci ildə nə neçə, ya 14-cü ildə nə varsa da uşaq pulunu dayandırdılar. Niyə dayandırılmalıdır? Artırılmalıdır, stimullaşdırılmalıdır. Uşaqlar normal geyinməlidirlər, qidalanmalıdırlar, istirahat eləməlidirlər. Vətən üçün belə deyək, keyfiyyətli övladlar yetişməlidir. Ona görə hökumət uşaqların pulunu oğurlayır. Mən deyirəm, bax, şəxsən İlham Əliyev Azərbaycan uşaqlarının pulunu oğurub ofşorlara daşıyır. Haradan da onun o pulları, milyardları? Pensionerin puludur, onun puludur, müdafiə xərclərinin puludur, uşaqların puludur. Hamımızın pulunu oğurur. Yoxsa İlham Əliyevin oğradıqları pullar bizim xalqa dəxli olan orada harca bir yastığın altında deyil ki, oradan oğradı, apardı, ofşora yüklədi, orada hesablar açdı. Elə deyil. Hamımızın pulumuz. Ona görə uşaq pulları verilməlidir.